Südətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu sabun və digər sintetik yuyucu vasitələrdir. Ümidlə slaydın adına yuyucu vasitələr qoyduq, çünki əslində sabun özü də bir yuyucu vasitə hesab olunur. Beləliklə mözu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqlarla tanış olun və biz başlayaq. Beləliklə sabun. Sabun nədir? Sabun hər gün istifadə etdiyiniz bir maddədir. Onun formulu isə belədir. Yəni RCOONa. Soruşa bilərsiniz ki, bu niyə belədir? Çünki bu çox qəribə bir formul kimi görünür sizə. Belə. İndi isə highlighteri götürdük və burada fikir verin, bir R var. R nədir? Alkil radikalı. Yəni burada bir uzun zəncir olacaq. Bunu qeyd eləyək. Burada bir karbonat atomu var, yuxarıda oksigen, qarşı tərəfdə də bir oksigen. Bu bizə nəyi xatırladır? belə karbon turşusundakı karboksil qrupunu xatırladır. Karboksil qrupu olması üçün natrium yerində olmalı idi nə? Hidrogen. Deməli natrium karbon turşusundakı hidrogeni əvəz etdiyi zaman, yəni karbon turşularının duzları hesab olunurlar nələr? Sabunlar. Ümumiyyətlə sabunlara baxdığınız zaman onları biz yağlardan alırdıq ıı, zaman zaman yani tarix boyu bu istifadə olunan bir soydu və mən yağlar haqqında danışarkən yadınızda qalıbsa deməli bizim yağlarımızın tərkibində karbon turşuları var idi və karbon turşuları hidrolizə uğrayabilirdilər çünki yağlar özləri də mürəkkəb efirlər idilər və mürəkkəb efirlər hamısı hidrolizə uğrayır turşu mühitdə və gördüyünüz kimi yağlar da hidrolizə uğrayır və hidrolizin dönməyən olması üçün biz hidrolizə aparırıq qələvi mühitdə qələvi mühitdə hidroliz zamanı Karbon turşuları öz duzlarına çevrilir və əmələ gələn karbon turşusu duzları təkrar gliserinlə reaksiyaya daxil ola bilmirlər. Məs bizə burada lazım olan bax bu gördüyünüz karbon turşularının natrium duzlarıdır. Natrium duzları sabunu, yəni yağ sabunə əmələ gətirir. İndi biz danışacağıq ki, həmin karbon turşularının ə kalium duzları isə bizim üçün əmələ gətirəcək maye sabunu və maye sabunların yuma keyfiyyəti beş sabunlardan daha yüksək olacaq. Yəni sabunun bərk və ya maye olmasını bu yuxarıdakı hissə həll edir. Yəni bura natriumun yoxsa kaliumun birləşməsi yağın e, bəlkə və ya maye olacağını həll edir. Sola bilərsiz ki, bəs yaxşı karbohidrogen zəncirinin uzunluğu nəyi təyin elir? Karbohidrogen zəncirinin uzunluğu sabunun əlüs sabunu olacağını, yoxsa texniki məqsədlər üçün istifadə olunacaq sabun olacağını müəyyən eləyir. Yəni burada zəncirdəki karbon atomlarının sayı təxminən 10-15 arasında olanda biz o sabundan əlüs sabununu kimi istifadə edirik. Zəncir daha uzun olduğu zaman isə o olur artıq paltar sabunu və ya digər texniki məqsədlər üçün istifadə olunan sabun, yəni bu da ona görə bölünür. Beləliklə, sabun necə yuyur? Ən maraqlı suallardan biri. Biz az öncə qeyd etdik ki, sabunun yuxarı hissəsində karboksil qrupunun qalğı yerləşir və o deməkdir ki, orada bir polar qrup var. Polar qrup orada necə var? Suya düşdüyü zaman natrium həmin o qrupdan ayrılır. Yəni natrium müsbət və həmin o COO mənfi ionları bir-birindən ayrılırlar. Və bu zamanda burada gördüyünüz kimi balaca qurduq şahar bu sxemlər öz mahiyyətini almağa başlayır. Baxın bu bunun karbohidrogen zənciridir, yəni nonpolar zəncirdir. Baş hissəsində isə dayanır COO mənfi qrupu. Və nəticədə bunlar müxtəlif həll olma qabiliyyətinə malik olur. Polar hissəsi suda yaxşı həll olur, qeyripolar hissəsi isə yağlı törəmələrdə yaxşı həll olur və nə baş verir? Təsəvvür eləyin ki, çirk paltara yapışıb və bunlar daxil olurlar çirkə. Dəyimiz kimi qeyri-polar istəsiz çirki əmələ gətirən yağlı törəmə də yaxşı həll olur. Onlar yağlı törəmədə həll olurlar, bir növ bağlanırlar çirkə və yuxarı hissələri isə suda həll olan tərəfləri isə suda yaxşı həll olurlar. Yuyulma prosesi başlayanda onlar bir növ həmin o çirk hissəsini, çirk parçacığını dartıb həmin o parçağın üzərindən qoparddılar və soluğunu hər tərəfdən əhatə edirlər ki, o təzədən harcaya yapışmasın və beləcə onu ə, ümumiyyətlə məhluldan kənaralaşdırırlar. Bu da sabunun yumaq xüsusiyyəti idi. Sabunların alınmasından danışaq. Bəlk və maye sabunlar haqqında mən məlumat verdim dedik ki kalium düzləri olurdu maye səbun natrium düzləri olurdu bəş sabun. Bəs əxşə sabunları necə əldə edirik? Sabunları əldə etmək üçün tarix boyu bizim az öncə nəzərdən keçirdiyimiz üsul istifadə olunub. Yəni yağların və ya pilərin gələ müddə hidrolizi. Bu üsul istifadə olunub, amma o Ə, çox sərfəli deyil, çünki qida məqsədi üçün istifadə etdiyiniz yağı siz sabun almaq üçün istifadə edirsiniz. Bu eko eq ixtisar cəhətdən elverişli bir üsul deyil. Və emunol üsulu 3.19 gəlmişdi o vaxtda. Biz emunol üsulunu öyrənəndə sizlən dedik ki, emunol üsulu vasitəsilə biz alkanlardan, xüsusilə uzun karbonhidrogen zəncirinə sahib olan alkanlardan biz oksidləşmə yolu ilə karbon turşuları ala bilərdik. Bunun karbon turşularını da öyrənmişdik sizinlə və həmin o aldığımız karbon turşularını da biz qələvi ilə və ya potaşla və ya başqa bir karbonatlı duzla natrium və kalium duzlarından biri ilə bile deyək təsir ediriksa o birləşməyə və buradan da sabunlar əldə etmiş oluruq. Baxın, kalium duzlarıma hesabın, natrium duzları isə bərk sabun olur. Yəni dolayısıyla bu gün biz sabunları yağdan və ya pildən yox məs məhz, neft məhsullarından əldə edirik süni olaraq. Burda isə daha əyani olaraq göstərilib. Natrium duzları, kalium duzları və kalium duzlarının maye sabun olduğunu bir daha burada vurğulayırıq. Natrium duzları isə belç hesabını təşkil edir və yuyucu xüsusiyyətinə görə kalium duzları daha yaxşıdır yuma xüsusiyyətinə görə. Və Sabunların dezavantajı. Sabunlar üçün hər şey əladır, gözəldir, təbiətdə də rahat parçalanırlar, e, sintetik yuyucu vasitələrin nisbətən. Amma sabunların bir dezavantajı var ki, sabunlar jod suda köpüklənə bilmirlər. Niyə? Çünki jod suyun tərkibində iki fərqli ion var. Biz bu ionları artıq tanıyırıq. Yalnızdansa deyirik ki, jod sularının çərçivəsində maqnezium, yazabilsək maqneziumu, maqnezium iki müsbət və bir də olur da orada kalsium 2 müsbət ionları. Bu maqnezium və kalsium iki müsbət ionları məhlulda olur, cotsu məhlulunda və həmin ionlar Natrium və kaliumu bu duzlarda əvəz edib çıxarırlar. Fikir verin, bu kaliumla natrium o ionlar, bu ionları çıxarır və nəticədə əmələ gələn maqneziumlu və kalsiumlu duzlar suda həll olmur, artıq çökürlər. Və köpüyün əmələ gəlməsi isə orada həll olan duzun olması ilə bağlıdır. Çünki köpük bu karbohidrogen zəncirindən əmələ gəlir. Bu zəncirin arxa hissəsi ki var, C17-35 hissəsi məhz onun sayəsində köpük əmələ gəlir. Və bu birləşmə çöktüsə, deməli artıq köpüklənmə də yoxdur və deməli artıq sabun yuyucu xüsusiyyətini itirib. Bu sabunun dezavantajıdır. Yəni sabunun çaçıxma xüsusiyyəti məhz suda köpüklənməməsi və yuyucuq xassəsini itirməsidir. Bunun qarşısını almaq üçün istifadə edirik sintetik yuyucu vasitələrdən. Sintetik yuyucu vasitə nədir? Adından göründüyü kimi yuyucu vasitədir və sintetikdir. Bu sizin o paraşok dediyiniz və ya yuma kapsulları deyirsiniz paltaryan maşınları üçün və ya maye deterjantlar deyirsiz. Bunların hamısı sintetik yuyucu vasitələrdir. Çox genişdilər, hətta artıq müxtəlif növləri var və biz onları sadəcə sabunlarla müqayisə eləyəcək ki, quruluşundakı fərqi görək. Baxın, bu sabun idi. Dedik ki, xali karbon turşusunun natrium və ya kalium duzuydu. Bu isə sintetik yuyucu vasitədir. Sintetik yuyucu vasitə isə sulfat turşusu molekulunun bir tərəfində natrium, digər tərəfində isə spirt qalığı olan bir törəməsidir. Bunu daha yaxşı yani, başa düşmək üçün gəlin biz bir şeylər çəkək bura. Baxın fikir verin, sulfat turşusunun formulunu biz yazanda yazırdıq ki, yadınızatsa, 2 ədəd oksigen yazırdıq burada. Yadınızatsa, həmən oksigenləri ortadakı kükürd ilə 2:1 əlaqə hesabına birləşdirirdik. Fikir verirsinizsə, bax burada birləşdirdik və bu hissədə bizim 2 ədəd OH qrupumuz olacaq idi. Yadınızdadır mə? Bax bu 1, bu 1. Bura hidrogenləri yazsam bu olur sulfat turşusu. Baxın indi nə baş verir? O hidrogenlərdən birinə əvəz eləyir natrium və ya kalium. Əsasən natrium fikir verirsinizmi? Əvəz elədə onu. İkincisini isə əvəz eləyir spirtin qalığı. Spirt molekulu yaddınızdadsa biz spirt molekulu yazanda yazırdıq ki, R bir dənə OH və dedik ki, spirt molekulları turşularla reaksiya girib mürəkkəb efirlər əmələ gətirir. Və deməli bu R də burdan birləşir həmin bizim oksigenimizə. Və bu şəkildə əmələ gələn formuləsində bura yazılan formulla eyni mahiyyət daşıyır, fikirləşirsinizmi? Yəni bu da olur sintetik yücü vasitə və biz sintetik yücü vasitələri adlandırırıq turşluq turşunun turş mürekkəb efirləri. Niyə turş mürekkəb efirləri? Çünki bu mahiyyət itibarı ilə bir mürekkəb efirdir, qəlibə görünsə də bir mürekkəb efirdir, lakin turş mürekkəb mülə... efirdir. Çünki sulfat turşusundan əldə olunduğu üçün belə bir ad verilib onlara. Və biz davam edirik. İk bu gördüyünüz bir e, sintetik yuyucu vasitənin molekuludur. Burada qısa şəkildə verilib həmin molekul, burada açıq şəkildə verilib, burada daha açıq şəkildə, burada hətta ən e, belə lazım olan formalarda bu verilib. Fikir versəz görərsiniz ki, karbohidrogen zənciri eynidir. Baxırsınızmı? Yəni sabunda olduğu kimi burada da uzun karbohidrogen zənciri var. Lakin sabundan fərqli olaraq baş hissəsi karbon turşusunun qalığı deyil, sufa turşusunun mürəkkəb efir qalığıdır dirəyirsizmi? Məs buna görə də onlar fərqlənirlər bərk sabunlardan. Yaxşı soruşa bilərsiniz ki, cin dedik vasitə bizim nəyimizə lazımdır? Əvvəla cin dedik vasitələr, eee, coç suda belə köpüklənirlər. Yəni onlar yücrlü xüsusiyyətini coç suda itirmirlər. Çünki onların kalsium və maqnezium duzları yenə də suda həll olandır. Bunu biz suyun cozdluğundan da keçmişdik. Orda daimi və müvəqqəti cozdluq var idi. Yadınızdan çıxırsa, o videoları izləyin. Onda aydın olacaq niyə bunlar suda həll olan da o bizlər e, natrium duzları niyə ə bəhdiayda karbon turşularının duzları niyə suda həll olmayan olur? Söhbət təbii cəcium və maqnezium ionlarından gedir. Burada isə biz müxtəlif cürbəcür sindelik gücü vasitələrdən nümunələri yerləşdirmişik. Qısa qısa adları yazılır bəzən. Paraşokların üzərinə ABS kimi, LAS kimi ya da SDS kimi. Bunların əslində nə olduğunu burada əyani olaraq izah eləməyə çalışmışıq və ümumi olan yenə də odur. Baxın, fikir verin. Bu SO2 Na üçün qrupu burada hər zaman nədir? Mövcuddur. Fikir verin. SO2 Na qrupları burada var. Və bənzərində hətta bu oksigen atomu belə düşə bilər. Fikir verirsinizmi? Bu oksigen burada var, digərlərində isə yoxdur. Yəni sindilik yuyucu vasitələrin ümumi formulu belədir və fərdi formulaları isə burada bu şəkildə göstərildi. Bunlar sizə lazım deyil, sadəcə nümunə üçün yerləşdiriliblər. Sindilik yuyucu vasitələrin alınmasından gəlin danışaq. Baxın bu paraşokdur içində müxtəlif rəngli küləciklər olur. Başdan qeyd edeyim ki, biz sizin dediyiniz yuyucu vasitələrin formulalarını verdik, lakin sizin evdə istifadə etdiyiniz paraşok və ya detejan üçün müəyyən bir formula vermək mümkün deyil. Çünki o müxtəlif maddələrin qarışığından ibarət gəlir. Onun içərisində ə, bleaching dediyimiz, yəni ağardıcılar da var, aromatizatorlar da var, müxtəlif komponentlər var. Yəni o sadəcə bir maddədən ibarət deyil. Və bu gördüyünüz alınmasıdır. Reaksiya tənliyinə diqqətlə fikir verməyinizi istəyirəm. Baxın, əvvəlcə spirtlə turşu arasında efirləşmə gedir. Və buradan sifət turşusunun turşmürəkkəb efiri dediyimiz həmin o birləşmə əmələ gəlir. Və ondan sonra da həmin o turşmürəkkəb efir qələvi ilə qarışıq təsirdə olur gördüyünüz həmin o sindirik gücü vasitəni əmələ gətirirlər. Və yenə qeyd edirəm, bu ən primitiv, yəni ən sadə sindirik gücü vasitədir. Bu gün isə bunlar həddən artıq çox şaxəllidirlər. Yəni bu gün istifadə etdiyimizin tərkibində bunlar olmayadılar. Məsələn, bunlar ən sadələridir, belə deyək. Və sindirik gücü vasitələrin ekoloji təsirləri fəsadları çox böyükdür, çünki onlar təbiî mühitdə asan parçalanan maddələr deyil. Onların parçalanması uzun müddət tələb edir və bəzən hiç parçalanmırlar. O nə görüdüzə canlı aləmə, xüsusilə də bitkilər aləminə, su bitki aləminə çox böyük zərərlər törədirlər. Beləliklə biz, eee, düşünürəm ki, sindik gücvəstər haqqında mövzumuzu başa vurduq. Bilirsiz, bəyənin, bəyənin ki, digər yoldaşlar da bu videodan istifadə eləyə bilsin, faydalanıb bilsin. Paylaşmaq öz işinizdir. Kimləsə məsləhət bilsəniz, paylaşa bilərsiniz. Quizimiz var aşağıda, açıqlama bölməsində. Həmin quizi işləyin. Əgər dərslərsən vaizdən çağdırsa, qayıdı video dərsimizi bir daha izləyə bilərsiniz. Və mənimlə əlaqə saxlamaq üçün rəy bölməsi ixtiyarınızdadır. Yazın rəylərinizi, ən qısa zamanda rəylərinizə geri dönüş edəcəyəm. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.